Neçə yaşı var kızının? 14 yaşı var. 14 yaşı var. 14 yaşlı kız niye kaçsın evden ki? Çünkü telefon işletmeyinin əleyhinəyəm. Telefonu bəs hardan tapıb işlədir? Nənəsi gəlib verib. Ata tərəf? Bəli. Yoldaşımla ayrılmışam, yoldaşım həbsdədir. Bir ildir mən gətirmişəm, qız mənim yanımdadır. Öz istəyindən 13 məktub yazıb. 13 yaşına qədər amma nənə yanında qalır. Bəli, məktub yazıb, evdən qaçıb. Mən də məcbur olub götürmüşəm ki, birdən başqa yerlərə gedər. 5 yaşına can böyük qızım məndə qalıb. 5 yaşından sonra aparıb müvəqqəti qoymuşam ora ki, biraz vəziyyətim düzələndən sonra özüm təhsilsizəm, heç bir təhsilim yoxdur, xadimətçi işləyirəm. Mən 300 manatı həm uşaq saxlayıb, nyanka tutub, həm də ki ev tuta bilməzdim. 300 manatdan artıq maaş vermirlər xadimətçi. 13 yaşında nənəsi gildən qaçıb artıq. Hə də bilirəm, bəli, nənəsi bəli, gildən məktub yazıb, qaçıb, mənə də yazıb ki, məni gəl apar, evdən çıxmışam və salam. Məktəb adı ilə gəlib məktəbin qabağında durub, mən də gedib onu götürmüşəm oradan.